saytə baxırsınız və qonağımız Baku City Hospitalının həkimi, uzman radioloq Səriyə Allahverdiyevadır. Xoş gəlibsiniz, doktor. Xoş gəlib. Və biz həkimizlə süd vəzi müayinələri haqqında söhbət aparacaq. Doktor, onkoloqlar adətən belə bir statistika deyirlər ki, hər 8 qadından birində süd vəzi xərçəngi yarana bilər. Hətta bunu da xüsusən qeyd edirlər ki, indiki gedişat onu göstərir ki, ola bilsin ki, yaxın gələcəkdə 6 qadından birində olsun. Hətta ola bilər ki, 4 qadından birində süd vəzi xərçəngi yaranmış olsun. Onu soruşmaq istəyirdim, biz necə edək ki, hər 8-ci qadın biz olmayaq? Bəli, buyurun. Bunun üçün mütləq surətdə hər qadın, 40 yaş üstündə olan hər qadın ildə bir dəfə mütləq mamografiya müayinələrindən keçməlidir. Mamografiya müayinəsi nədir, doktor? Mamografiya müayinəsi xüsusi X-ray deyirik biz. Şüa dozası istifadə edərək xəstələrimizi xüsusi aparatlı, xüsusi cihazlı, onun süd vəzini, o cihazın içərisində, o cihazın qaşıqları arasında sıxışdıraraq standart pozalarımızı əldə edirik. Lazım gələrsə, bəzi xəstələrdə əlavə pozalar da edirik. Doktor, biz adətən mamografiya haqqında danışanda bəzən xanımlarımız bizə yazırlar ki, bütün halda bu şüadır da, rentgen müayinəsidir. Əgər sağlamamsa, heç bir şikayətim yoxsa, durduq yerdə niyə gedim şalım ki? Əslində, hal-hazırda 21-ci əsrdə yaşayırıq və cihazlar olduqca üst səviyyə, müasir, rəqəmsal mamografiya cihazları artıq mövcuddur. Əvvəllər konvansional dediyimiz cihazlar var idi, bunlarda düzdür. Şüa dozaları daha yüksək ola bilərdi, amma hal-hazır ki, cihazlar çox modern cihazlardır. Həm şüa dozası çox azdır, həm də xüsusi qaşıqlar istifadə edirik daha çox süd vəzini sıxışdırdığımız üçün xəstənin aldığı doza miqdarı da daha az olur. Daha az olur. Bir də mamografiya ilə bağlı belə fikirlər var ki, mamografiya müayinəsi incidir, süd vəzini əzir, ağrıdır. Hətta mamografiyadan sonra süd vəzi xərçəngi oldum deyənlər də olur. Həqiqətənmi ağrı olur, şiddətli ağrı, yaxud süd vəzi üçün hər hansı bir zərər, necə deyim, bir fiziki bir, necə deyim, sıxılmaqdan söhbət gedirmi, doktor? Yəni, əslində, mamografiya müayinəsi çox qısa müddət davam edir. Maksimum 5-6 dəqiqəlik bir prosedurdur və hər süd vəzini maksimum 2 dəfə xüsusi qaşıqlar arasında sıxışdırırıq. Və əlbəttə ki, məncə bu ağrı çox dözülə bilməyəcək bir ağrı deyil. 1-2 dəqiqəlik ağrı gələcəkdə, yəni süd vəzi xərçənginin qarşısını ala bilirsə, dözə bilərik. Yəni, dayanıla bilir bir ağrı səviyyəsidir, zənnimcə. Və onkoloqlar onda qeyd edirlər ki, süd vəzi elə bir orqandır ki, 0-cı mərhələdə biz əgər süd vəzi xərçəngini aşkar edəriksə, cərrahi müdaxilə ilə bu xəstələrin 96%, hətta 98% belə sağalma ehtimalı var. Nəinki artıq 3-cü, 4-cü mərhələdə. Və mamografiya süd vəzinin xərçəng müayinəsi üçün qızıl standart hesab olunur bütün dünyada. Bizi nələrdən sığortalayır, doktor? Yəni, əgər bir qadın gedər, ildə bir dəfə mamografiya müayinədən keçərsə, başına nələr gəlməz? Yəni, ən azından ən erkən aşamada, sizin də dediyiniz kimi 0-cı mərhələdə diaqnoz qoyuruq. Biz buna duktal karsinoma institu mərhələsi deyirik. Yəni, bu mərhələdə biz əgər bir xərçəng törəməsini, bir toxumay aşkar ediriksə və bu çox vaxt özünü ilk başda kaysinatlarla göstərir. Yəni, hələ bir düyün yoxdur, hələ ələ gələn bir şikayət yoxdur, ağrı yoxdur. Ümumiyyətlə, sadəcə kaysinatlar var və biz bu kaysinatları sadəcə mamografiyada zaten art edə bilirik. Bu, xoş xəstəli bir kaysinatdırmı, bəd xəstəli bir kaysinatdırmı və bunu şübhəli və ya bədxəstəli olaraq dəyərləndiririksə, o zaman bunu bizə zaten mamografiya verə bilir sadəcə və o sahənin çıxarılması ilə sadəcə o sahənin cərrahi olaraq parsial mastektomiya və lumpektomiya dediyimiz əməliyyatlar icra edildiyində xəstə əlavə kimyoterapiya almağa məcbur qalmır, radioterapiyalardan qorunmuş olur, sadəcə o sahə çıxarılır və xəstə 0-cı mərhələdə xərçəngdən sağalmış olur. Nə gözəl. Doktor, qeyd edir ki, bəli, 0-cı mərhələdə sağala bilirlər. Bir də bəzən belə suallar da verirlər ki, məndə heç nə yox idi, heç bir şikayətim yox idi, birdən-birə durduq yerə məndə süd vəzi xərçəngi yarandı. O zaman deyə bilərik mi, doktor, əslində süd vəzi xərçəngi heç də birdən-birə yaranmır. Sizin qeyd etdiyiniz ki, mənbəcə 0-cı mərhələ olur, hansı ki, hələ törəmə yoxdur, hələ bir düyün gəlmir, heç bir şikayət vermir. Bunun 1-ci mərhələ, 2-ci mərhələyə keçməsi üçün yəqin ki, aylarla vaxt lazımdır, deyilmi? Yəni, biz o vaxtı itiririk əslində.
Bəli, xüsusi interval süreçlər var təbii ki. Yəni ilk başda bizim görülə bilir deyə bilməmiz üçün, yəni minimum yəni ildə bir dəfə mütləq mammoqrafiyadan keçirməlidir və xərçənglərin düzdür, alt tipləri var. Hər birinin özünə görə differensiasiya dərəcəsi var. Zəif differensiasiyalı, orta differensiasiyalı, yüksək differensiasiyalı. Onların əmələ gəlməsi üçün belli periodlar lazımdır. Yəni bu 3 ay minimum. Bəli, əlbəttə vaxt keçməlidir. Minimum 3 ay və ya 6 ay. Bəzi xərçənglərin özünü görülə bilir etaba, stadiyaya gələ bilməsi üçün bəzilərində 1 il lazımdır. Yəni bu xərçənglərin alt tipinə görə də dəyişir. Amma yəni dediyim kimi, əgər rutin mammoqrafiyalarla keçirsə və bir öncəki illə hal-hazır ki ildəki çəkilən mammoqrafiyaları qarşılaşdırırıq və o fərqi görə biliriksə, demək ki, yəni yeni gələn nəyisə görürsə, bu artıq həkimdə bir şübhə yaradır. Yəni keçən il olmayan bir düyün olsun, karsinat olsun, asimetriya sahəsi olsun, törəmə olsun, bu il əmələ gəlibsə, bu artıq həkimi fərqli metodlara, müayinə metodlarına yönləndirir. O zaman saxlamalıq deyilmi o mammoqrafiya cavablarını, doktor? Təbii ki, hamısı depolanır, arxivlənir, xəstələrin özünə də disklərdə təqdim olunur və təbii xəstəxananın özündə də qalır. Nə gözəl. Doktor, bir də bəzən izləyicilərimiz yazırlar ki, süd vəzində əlimə nəsə bir kütlə dəyir, amma getməyə qorxuram. Gedərəm deyərlər süd vəzi xərçəngisən. Sanki getməyəndə, vaxtı uzadanda bu, necə deyim, xərçəng öz-özünə çıxır gedir. Halbuki sadəcə vaxtı uzatmaqla daha ağır mərhələyə aparıb çıxarırsınız. Hətta yəni süd vəzi xərçəngi olmuş olsa belə. Yəni, əgər hər hansı bir şikayətiniz varsa və süd vəzində bizim ən çox rast gəldiyimiz şikayətlərdən biri sizin dediyiniz kimi ələ gələn düyünlərdir, ikinci ağrıdır, üçüncü daha çox rast gəldiklərimizdən biri də süd vəzi ifrazatlarıdır, axıntılardır. Xüsusilə də axıntıların rəngi bizim üçün önəmlidir. Bəzən iltihabi proseslərdə də axıntılar olur, amma bizə ən çox qorxudan şəffaf axıntılar və qırmızı rəngli axıntılardır. Simetriyanın pozulması, yəni bu kimi portağal qabığı şəklində dərinin şəkil dəyişdirməsi, bu tərs hər hansı bir şikayət varsa mütləq surətdə gözləmədən həkimə müraciət etmək lazımdır. Bir də doktor, sosial mediada çox var, bilmirəm rastınıza çıxıb-çıxmayıbmı? Fitoterapiya ilə süd vəzi xərçəngini müalicə edirəm deyənlər var. Yəni, kələmlə müalicə edirlər, dırnaq arası deyirəm, çünki heç bunlara etimadım yoxdur. Və bəzən cərrahlar sosial mediada paylaşım edirlər ki, baxın, görün, bu xalq təbabəti ilə insanları aldadan, müalicə edirəm deyib, süd vəzi xərçəngini hansı vəziyyətə gətirirlər və bəzən baxırıq, dəhşətə gəlirik. Yəni, süd vəzi tamam yara halındadır, tamam açılmış yaradır, iltihablaşmış, çox belə ağır bir vəziyyətdə olur. Baxın, hələ də mən kimyoterapiya istəmirəm, dərman istəmirəm, xalq təbabəti daha təbidir, mənə heç bir zərəri olmaz deyib, həkimə, akademik tibbə deyil, xalq təbabətinə müraciət edənlər olur. Efir vasitəsilə nə demək istəyərdiniz, doktor, bir mütəxəssis olaraq? Yəni, məsləhət görürəm ki, əgər hər hansı bir şikayətiniz varsa, öncəliklə mütləq surətdə həkimə müraciət edin. Yəni, ən azından bir ultrasəs müayinəsindən keçilməlidir. O şikayətiniz olan nahiyə baxmaq lazımdır. Lazımdırsa mammografiya çəkiləcək, lazımdırsa MRT müayinəsi var, süd vəzi MRT müayinəsi çəkiləcək. Yəni, əvvəlcə bir bilək, səbəbini bilək ki, sizin bu şikayətiniz nədən qaynaqlanır, nəyə bağlıdır. Ondan sonra artıq müalicəyi düşünmək olar. Mənim də bəzi xəstələrim var ki, soğan suyu deyirlər, nə bilim, brokoli deyirlər, çoğundur deyirlər, bir şey deyirlər. Öz başına nəsə eləyirlər, sonra balacalaşdı deyirlər. Amma onların çoxu kistalar olur. Yəni, öz şəxs təcrübəmdən deyirəm ki, kistalardır. Kistalar içi su dolu baloncuqlar deyirik. Yəni, onlar, yəni o müalicəni almasa belə, o soğan suyunu içməsə belə, menstruat siklin bəlli müddətlərində böyüyür və bəlli müddətlərində öz-özünə kiçilirlər. Yəni, onlar elə bilər, müalicə edirlər. Hə, elə bilirlər ki, soğan suyunu içdim, onun sayəsində yox oldu, əridi, getdi. Yəni, onu eləməsəm belə və ya bəzi kistalar iltihablaşır, bəzilər, məsələn, öz başına antibiotik müalicə edir həkimə belə müraciət etmədən, mən özüm antibiotiklə özüm müalicə elədim deyənlər də olur. Ki, çox təhlükəlidir, bəli, çox bəli, təhlükəlidir. Yəni, ona görə əvvəlcə bilməli ki, sizin bu şikayətinizin, hər hansı bir şikayətiniz varsa, onun səbəbi nədir, onu nə yaradır? Ondan sonra müalicəyə artıq həkim qərar verəcək. Yəni, siz bu cür müalicə sizə daha uyğundur və ya başqa cür hər hansı bir müalicə. Amma gələk sizin o
müalicə metodu dediyiniz müalicə metodlarına, yəni tibbi olaraq akademik dəstəkləmir və bu cür yayınlar, məqalələr də mənim qarşıma çıxmayıbdır. Yəni. Bəli, ona görə də kələmə, soğan suyuna etibar etmirik, söhbət sağlamlıqdan gedir, həyatdan gedir. Çünki təəssüflər olsun ki, süd vəzi xərçəngi olsun, digər xərçəng növləri olsun, ağırlaşmış mərhələdə sonu ölümlə nəticələnən bir xəstəlikdir. Ona görə bu qədər ağır bir xəstəliklə əgər mübarizə aparırsınızsa, mütləq akademik tibbdən, beynəlxalq protokollara əsaslanan həkimlərin dəstəyindən istifadə etmək lazımdır. Doktor, bir də ultrasəs müayinəsi də var, süd vəzinin ultrasəs müayinəsi. O qədər biz mamografiya haqqında danışırıq ki, çox zaman ultrasəs müayinəsi sanki kölgədə qalır, biraz əhəmiyyətini itirmiş kimi olur, insanlarımız elə yanaşır. Hansı hallarda mamografiya lazımdır, hansı hallarda ultrasəs müayinəsi lazımdır, yəni UZİ kimi tanıdığımız müayinə lazımdır? 40 yaş üstü qadınlarda hər zaman öncəlikli tərcihimiz mamografiyadır. Hı. Niyə? Çünki 40 yaşın altı qadınlarda toxuma sıxlığı çox olduğu üçün mamografiyanın həssaslığı az olur. 40 yaş üstündə daha yağ toxuması zəngin olduğu üçün, fibroz toxuma dediyimiz süd vəzi toxuma sıxlığı daha az olduğu üçün 40 yaş üstündə mamografiya, 40 yaş altında öncəlikli tərcihimiz ultrasəs müayinəsi olur. Yəni və ultrasəs müayinəsi bilirik ki, kolay ulaşılabilir bir metoddur, müayinə metodu. Asandır, həm daha ucuzdur, həm poliklinika şəraitində bütün ölkədə, yəni ultrasəs cihazına və o həkim mütəxəssislərə ulaşmaq çox rahatdır. Amma mamografiya hər mərkəzdə olmur. Yəni xüsusi mərkəzi xəstəxanalara başvurmaq lazımdır. Bir də yəni mamografiya 40 yaş üstündə hər zaman öncədir. Yəni əvvəlcə ultrasəs müayinəsindən keçim, ultrasəs müayinəsində bir şey görünməzsə mamografiyaya ehtiyac yoxdur düşüncəsi ilə gələn xəstələrimiz çoxdur. Onu demək istəyirəm ki, mamografiyanın öz yeri var, ultrasəs müayinəsinin öz yeri var. Mamografiyada gördüyümüz şeylər ultrasəs müayinəsində görməyə bilərik və ya tam tərsi ultrasəs müayinəsində görmədiyimiz şeyləri mamografiyada görə bilərik. Bu nədən asılıdır? Biri digərini əvəz etmir, doktor. Əvəz etmir. Əgər mamografiyada süd vəzi toxuması az, yağ toxuması çoxdursa, zaten həssaslığı çox yüksəkdir. Çox vaxt ehtiyac qalmır ultrasəs müayinəsinə. Əgər yox, tam tərsi toxuma sıxlığı çox yüksəkdirsə, o zaman biz məcburuq mamografiyaya ya əlavə çəkimlər, pozalar əlavə eləyək ya da ultrasəs müayinəsini tamamlayıcı metod olaraq 40 yaş üstü qadınlara tətbiq edək. Amma 40 yaş altı qadınlarda təbii ki, öncəliyimiz hər zaman ultrasəs müayinəsi olur. Bəzən həkimlər bundan şikayət edirlər ki, doktor, pasient mamografiya müayinəsindən keçir gəlir, amma biz hesab edirik ki, bir ultrasəs müayinəsi də lazımdır, amma xəstəni artıq ikinə edə bilmirik. Çünki onlar hesab edirlər ki, ən üst müayinə mamografiyadır, mamografiyadan keçmişəmsə ultrasəs müayinəsinə nə ehtiyac var ki? Hansı hallarda ehtiyac var, doktor? Birincisi, toxuma sıxlığının dərəcəsi. Biz süd vəzi toxumasını A, B, C, D olaraq kateqoriyalara ayırırıq. A-dan D-yə doğru toxuma sıxlığının artması olaraq qeyd edirik. C və D tipli süd vəzi toxuması olan xanımlarda mamografiya standart 4 dənə poza mamografiya öz başına kifayət etmir. Yəni biz məcburuq ya əlavə tomosintez müayinələri edək, ya spot kompressiya edək və ya ultrasəs müayinəsi əlavə eləyək. Çünki yəni tam tanısal bir cavab verməliyik xəstəyə və sıx toxuması olan qadınlarda mamografiyada görə bilməyəcəyimiz düyünlər var. Ona görə ultrasəs müayinəsi lazımdır. Bir də digər bir səbəb, yəni 40 yaş niyə mamografiya lazımdır? Yəni mamografiyada kalsinatları çox gözəl şəkildə, məsələn az öncə də dediyim kimi, dəyərləndirə bilirik. Amma ultrasəs müayinəsində biz o kalsinatları, onların tiplərini ayırd edə bilmirik. Və ya asimetriya sahələri. Bunları mamografiyada çox gözəl, çox dəqiqliklə seçib dəyərləndirə bilirik. Amma ultrasəs müayinəsində onları görəməyə bilərik. Çünki fibroqlandular toxuma zeminində, arxa planında o asimetriya sahələrini seçə bilməyə bilərik ultrasəs müayinəsində. Yəni, əsasən də toxuma sıxlığı çox olan qadınlarda məsləhətdir ki, həm mamografiya, həm ultrasəs müayinəsi birlikdə icra olunsun. Doktor, tomosintez nədir? O haqda da məlumat verərdiniz. Tomosintez az öncəki mamografiyadakı kimi yenə bənzər pozalar verərək xəstənin süd vəzi qaşıqlar arasında sıxışdırılır və bu səfər mamografiya borusu xəstənin ətrafında 180 dərəcə dönərək kiçik incə kəsitlər əldə edərək bizim qiymətləndirdiyimiz əlavə
müayinə metodudur. O da, yəni həkim radioloqun göstərişi ilə hər xanımlara təbii ki, hər xanıma təbii ki, tomosintez ehtiyac görülmür. Ən çox toxuma sıxlığı çox olan, düyünü olan, asimetriya, şübhəli asimetriya sahəsi olan xanımlarda və ya parenkimal distorsiya dediyimiz şübhəli sahələri olan xəstələrimizə məsləhətdir ki, tomosintezdə standart poza mamoqrafiyalara əlavə olunsun. Doktor, deyək ki, orada elə bir kütlə gördünüz, şübhəli bir törəmədir. Biopsiya necə götürülür və hansı hallarda biopsiya ehtiyac yaranır? Biopsiya nədir? Biopsiya dərinin tamlığını pozaraq, yəni dərinin tamlığını pozaraq xüsusi biopsiya iynələri, aparatları deyək, tapanca deyək, vasitəsilə girərək süd vəzi toxmasının içərisində parça kəsmə prosedurudur. Yəni o tikələr daha sonra patomorfologiya şöbəsinə göndərilir, onlar analizin cavabına görə bunun bəd xəstəliyi, xoş xəstəliyi, mütürəmi olduğu qiymətləndirilir. Biopsiya necə icra olunur? Yəni, hansı müayinə metodunda biz o törəməni və ya asimetriya sahəsində ola bilər, daha yaxşı görürüksə o müayinə metodunu tərcih edirik biopsiya üçün. Ya mamografiyada, ya ultrasəs müayinəsində? Biopsiya etmək mümkündür. Bəs ağırlı olurmu, doktor? Biopsiya adətən biz yerli, lokal anesteziya edərək icra edirik. Süd vəzi biopsiyaları çox major bir ağrı yarada biləcək bir prosedur deyil. Sadəcə, yəni lokal anesteziya da ağrı demək olar ki, 100%-ə yaxın sıfırlanır. Amma xəstə təbii ki, toxunma hissini hiss edir. Bir də yəni xəstə ilə söhbət edə-edə hal-hazırda bu aşamanı, bəli, bu aşamanı icra edirik. Bəli. İndi buna keçdik. Bundan sonra bunu işləyəcəksiniz, bu cür hiss edəcəksiniz. Hamısını xəstəyə başa saldığımız üçün, onlar da hazırlıqlı olduğu üçün məncə rahat tolerə edə bilirlər. Və onlar üçün də çətin olmur, bəli. Qorxulu əslində heç nə yoxdur. Bunlar nə üçün lazımdır? Bunlar elə xəstənin sağlamlığı üçün lazımdır. Bəli, bəli. Gecikməmək üçün lazımdır. Elə bir hallar olurum ki, doktor, məcbur qalıb il ərzində 1-2 dəfə mamografiya müayinəsinə keçirməli olursunuz. Bu hansı xəstələrinizdir? Bəli, olur. Xüsusilə də biraz 3 dediyimiz xəstələrimiz var. 6 ayda bir çağırırıq biz müayinəyə. Ya mamografiya müayinəsini icra edirik, ara kontrol deyirik biz bunlara, ya da ultrasəs müayinəsini. Biraz 3 yüksək ehtimalla xoş xəstəli deməkdir. Yəni, biz bunu qısa periodlarla izləməliyik dediyimiz müayinə metodlardır. Amma o 6 aylıq mamografiyalar xəstələrin gözünü qorxutmasın məncə. Çünki ara kontrollarda o standart 4 poz mamografiya və ya nə bilim tomosintez kimi əlavə müayinələr deyil. Sırf həkim hansı sahəni qısa periodlarla görmək istəyirsə, o sahəyə yönəlik çəkimlər icra olunur. Dolayısıyla dozası minimal dərəcədədir. Yəni bu qorxulu bir doza deyil. Yəni, bundan da çəkinmək lazım deyil. Bir də düşünün ki, əgər süd vəzi xərçənginin 3-cü, 4-cü mərhələsində əgər aşkar olunarsa, həmin xəstənə nələr gözləyir, nə qədər uzun müalicələr lazımdır, kimyoterapiya lazımdır. Ona görə də ən rahatı odur ki, ildə bir dəfə bir mamografiya müayinəsini keçirsiniz və ən azı bir il rahat olursunuz. Çünki bəzən biz belə danışanda xanımlar yazırlar ki, o qədər süd vəzi xərçənginə danışırsınız, biz artıq qorxuruq. Qorxmaq lazım deyil. Əvvəla, süd vəzi xərçəngindən heç bir qadın sığortalamayıbdır. Hətta kişilər arasında az sayda da olsa, hətta süd vəzi xərçənginə rast gəlinir. Yəni, heç kəs süd vəzi xərçənginə sığortalamayıbdır. Hər kəsin başına gələ biləcək bir xəstəlikdir. Amma nə edə bilərik? Ən azı 0-cı mərhələdə aşkar olunarsa, o 97-98% sağalma şansı bizim də payımıza düşə bilər. Doktor, gündəlik müayinə edirsiniz süd vəzlərini. Ən çox rast gəldiyiniz süd vəzi problemləri, patologiyaları daha çox nə olur? Nə ilə qarşılaşırsınız? Ən çox xəstələr ağrı şikayəti ilə gəlirlər. Ağrının səbəbini tapmaq üçün. Daha çox onlar düşünürlər ki, ağrı varsa məndə xərçəng ola bilər. Amma xərçəng xəstəliyi, süd vəzi xərçəngi ağrı ola biləcək səviyyəyə gələnə qədər artıq, yəni o səssiz başlayır. Yəni çoxu, süd vəzi xərçənglərinin çoxu səssiz başlayır. Yəni ağrı etabına gəlinə qədər artıq o ikinci, üçüncü, hətta bəzən dördüncü səviyyəyə gəlmiş olur. Yəni bizim üçün ağrıdan daha önəmli şikayətlər var. Ələ gələn düyünlər, xüsusilə də hərəkətsiz düyünlər, gilənin ucunda içə batıqlar, öz-özünə olan, sonradan olan içə batıqlar və daha sonra və çölə çıxmaması gilənin ucunun axıntılar, asimetriyalar, təzə əmələ gəlmiş asimetriyalar. Yəni, asimetriya nədir? Xəstə aynanın qarşısında özünü müayinə edərkən süd vəzilərində proporsiyalarında birinin digərindən fərqli görür və ya hər hansı bir kvadran deyirik, dörd yerə böldüyümüzdə, məsələn, yuxarı-bayır kvadranında fərqli onu narahat eləyən bir görüntü olur. Bunu xəstə ayna qarşısında iki süd vəzini qarşılaşdırdığında özü rahat şəkildə fərq edə bilir.
Dəridə dəyişikliklər, xüsusilə də qızartılar, şişkinliklər, istilik artışı və ya portağal qabığı şəklində düyünlü nöqtələr şəklində dəri görmək. Bunlar artıq gecikmiş mərhələdirlər, doktor. Yəni, sıfırıncı mərhələ deyirlər ən azından. Ən azı artıq ikinci, üçüncü mərhələyə qədər gedib çıxa bilirlər. Doktor, bir də deyir ki, bir süd vəzində artıq xərçəng yaranıbdır. Digərində də yaranma ehtimalı nə qədərdir? Ola bilərmi? Təbii ki, var. Rastlaşırsınız mı bu kimi hallarla? Əlbəttə rastlaşıram. Bəzən eyni vaxtda hər iki süd vəzində fərqli, iki süd vəzinin də xərçəngi olur və alt tipləri də fərqli olur. Bəzən bir xəstə var, yəni bir xəstə olsun, məsələn, mastektomi olmuş bir xəstədir süd vəzi xərçəngindən. O, məsələn, sol süd vəzi alınıb, aradan 5 il keçir, 6 il keçir və digər süd vəzində də xərçəng əmələ gəlir. Yəni, bu, yəni bir dənə belə hüceyrənin olması bəhs edir ki, gələcəkdə süd vəzi xərçəngi yenidən əmələ gəlsin. Bir də bəzən belə suallarda verirlər, doktor, deyirlər ki, əgər misal üçün birində süd vəzi xərçəngi varsa, ikinci mərhələdə, üçüncü mərhələdə, dördüncü süd vəzini tamamilə götürməklə bu problem bir dəfəli həll etmək olar mı? Ta kimyoterapiya almasın, radioterapiya almasın? Onun artıq birincisi evrəsi çox vacibdir. Yəni hansı qreyddə olduğu və alt tipi, hansı alt tipi immunohistokimiya analizinin cavabına görə hansı alt tipi olduğu və hansı, yəni niyə immunohistokimiya edirik? Kimyoterapiyadan mı fayda görəcək, hormon terapiyadan mı fayda görəcək və ya radioterapiya mı bu xəstəyə daha yaxşı gələr və ortaq konsilium keçilir. Burada həm radioloq, həm patoloq, həm cərrah mamoloq, həm də medikal onkoloqlar iştirak edir və ortaq qərar verirlər ki, bu xəstəyə mastektomi edək və xəstəni, məsələn, radioterapiyaya göndərməyək. Bəli. Çünki parsial mastektomi olan xəstələrə adətən bunu cərrahlar daha yaxşı bilər. Onlar radioterapiya məsləhət görürlər. Yəni, bir qismi alınırsa və qoltuqaltı limfa düyünlərində də şübhəli varsa limfa düyünləri, onlar mütləq surətdə zaten radioterapiyaya göndərilir. Yəni, müalicə aşamasını dediyim kimi ortaq qərar veririk və bu müalicə üçündə mütləq o xərçəngin alt tipi bilinməlidir. Hansı müalicədən fayda görəcəyini biz o immun kimyanın cavabına görə bilirik. Bir də doktor, belə bir təsəvvür var ki, bir qadın ən azı 2 il övladına süd veribsə, onda süd vəzi xərçəngi yaranma ehtimalı çox azdır. Həqiqətən mi belədir? Süd vəzi xərçəngi yaranma ehtimalı azalır, amma təbii ki, qarşısı alınmır. Daha statistikaya görə, bəli, əmzirən xanımlarda, əmzirməyənlərə görə süd vəzi xərçəngi daha az rast gəlinir. Var elə bir və oktyabr ayı gəlir qarşıdan. Bugün elə əslində oktyabrın biridir. Bəli, oktyabr ayı süd vəzi xərçəngi ilə bütün dünyada mübarizə ayı hesab olunur. Bu ay münasibəti ilə xanımlarımıza nə demək istəyərdiniz, doktor? Hələ də mamografiyadan keçməyən, oğlumun toyunu edim, qızıma cehiz alım, oğlum əskərlikdən gəlsin deyə-deyə o qədər ertəliyirlər ki, həkimlərin bəzən pasientlərlə diyaloqlarını izləyirəm, qarşıma çıxır, soruşur həkim onkoloqdan ki, ay anam, ay bacım, və süd vəzində bu cür dəyişiklik var, neyin deyə qədər gəlmirdim, biri deyir, oğlumu evləndirdim, biri deyir, qızıma cehiz aldım, biri deyir, nə bilim, uşağın təhsilini gözlədim, amma baxın, xəstəlik gözləmir. Biz gözləyirik müalicəni, amma xəstəlik gözləmir. Nə demək istəyərdiniz bu, xüsusən də süd vəzi xərçəngi ilə mübarizə ayında, doktor? Yəni, mütləq surətdə ildə bir dəfə mamografiya müayinələrinizdən keçin demək istəyirəm. Yəni, bir şikayətiniz varsa gözləməyin, mütləq surətdə həkimə gedin. Yaşın fərqi yoxdur. Yəni, dediyim kimi, müayinə metodlarının öncəliyi dəyişə bilər, amma ən azından mütləq surətdə həkimə başvurun. Yəni, nə şikayətiniz varsa, zaten həkim sizi o müayinə metoduna uyğun şəkildə yönləndirəcək. Bəli. Şikayət varsa, mütləq həkimə başvurmaq lazımdır. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Baku Sito Hospitalının həkimi, uzman radioloq Səriyə Allahverdiyeva idi və efirimiz davam edir. Sağlam səhətə baxırsınız və qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi kardioloq Aynur Əlizadədir. Xoş gəlibsiniz, doktor. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir. Memar Əcəmi metro stansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçək və Sumqayıtda filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89. Eyni nömrəni 050-055 və 070-lə də yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Aynur Əlizadə kardioloq Azərbaycan Tibb Universitetinin müalicə şef fakültəsini bitirib. 2012-2013-cü illərdə Türkiyənin Ege Universiteti xəstəxanasında uşaq və böyük kardiologiyası üzrə kurs keçib. 2013-cü ildən
kardioloji təbabət integrativ müalicə mərkəzində həkim kardioloq kimi fəaliyyət göstərir. Bu illər ərzində müntəzəm olaraq bioloji təbabət üzrə Almaniya, Kolumbiya, Rusiya, İsveçrə və Ukrayna mütəxəssislərinin biotənzimləyici terapiya üzrə seminarlarının iştirakçısı olub və müvafiq sertifikatları alıb. Həmçinin kardioloji üzrə Azərbaycan və Türkiyədə keçirilən müxtəlif konferans və kurslarda iştirak edib. Azərbaycan və Avropa Kardiologiya Cəmiyyətinin üzvüdür. Hər həftənin 3-cü, 6-cı günləri Göyçay Bioloji Təbabət Klinikasında xəstələri qəbul edir. Doktor, siz gəlibsizsə, söhbətimiz olacaqdır ürək. Ürəkdə. Niyə məhz ürək doktor? Niyə məhz kardiolog oldunuz? Bu qədər orqan varkən. Tibbin üstündə əslində aşağı kurslarda oxuyanda, yəni 1-ci, 2-ci kurslarda oxuyanda konkret ixtisas seçimi olmur. Biz ümumi fənləri öyrənirik. Bəli. O zamanlar hələ əslində çox ixtisas seçiminə yönəlməmiş oluruq. Hələ öyrənirik ki, hansı ixtisaslar var, nələr var, nə seçə bilərik. Amma nədənsə mən hər zaman ürəyi daha çox sevmişəm. Orqanizmdə tək orqan olduğu üçün, bəlkə də daha çox həyati vacib olduğu üçün kardioloji əslində tibbin üstündə indi biraz tədris daha da dəyişib, daha da fərqliləşibdir. O vaxtlar hələ aşağı kurslarda daha çox kardiologiya belə xüsusi ixtisaslar çox keçilmirdi. Yəni çox bu dərslər çox verilmirdi. Sonra interna dövründə daha çox öyrənirdik. Yəni biz ixtisası seçəndən sonra ixtisasımızı əslində o dövrlərdə tanımağa başladıq, amma mən niyəsə əvvəldən yəni ürəyi daha çox sevməyə, daha çox öyrənməyə çalışdım və əvvəldən yəni aşağı kurslardan ixtisasımı seçmişdim ki, kardioloq olmaq istəyirəm və burada oldum. Bəli, bəlkə də çox standart bir sual olacaqdı doktor. Yenidən tibb universitetini bitirsəz yenə ürəyi mi seçərdiniz? Biraz da siz dediyiniz kimi fərqli sual olacaq. Yenidən dünyaya gəlsəydim, yenidə həkim olmaq və ürək həkimi olmağı seçərdim. Ürək həkimi olmağı seçərdim. Yəni, ixtisasımı həqiqətən çox sevirəm. İnsanların, mən hər zaman ətrafımda da, madem ki, bu mövzudan başladıq deyim, hər zaman ətrafımda da deyirəm ki, mənə həyatda ən xoşbəxt edən faktorlardan biri, pasiyent yaxşılaşmayla gəlir, yəni ağır bir xəstəliklə müraciət edir, sizə çarə olaraq düşünür və sizə müraciət edir, yaxşılaşmayla geri dönəndə bu bizim üçün ən böyük uğur, ən böyük sevinc olur. İndi az sonra danışacaq ürək çatışmazlığından, hansı ki təngi nəfəsliklə, bədən şişkinliklə, çətin nəfəs almaqla gələn bir pasiyent bir neçə müddətdən sonra ayaq üstə gəzə-gəzə sevinclə gəlirsə, və yaxşılaşdığı üçün minnətdarlıq eləyirsə, bu bizim bu üçün ən böyük mükafatıdır. Ən böyük uğurumuzdur. Doktor, və təkrar dünyaya gəlsək, yenə də kardioloji ixtisas seçməyimizə bir faktordur. Doktor, heç olubmu ki, hansısa bir ictimai yerdə yaxınlaşasınız, deyəsiniz ki, mən həkiməm, kənara durun? Yox, elə bir faktordan qarşılaşmamışam. Kimsə bir ürək problemi olsun və siz yaxınlaşıb kömək edəsiniz. O filmlərdə göstərdiyi kimi bu qədər sentimental olmur, amma təbii ki, hər hansı bir yolda yıxılan insan olanda və yaxud bir mağazində deyək, haradasa bir narahatçılığı olan, bayılan insan olanda yaxınlaşıb kömək eləməyə çalışırıq təbii ki, amma o pafoslu şəkildə deyil. Bəli, doktor, bugün biz sizinlə ürək çatışmazlığı haqqında söhbət aparacaq. Ümumiyyətlə, ürək çatışmazlığı nədir? Ürəkdə nə çatışmır ki? Nə olur ki, ürək çatışmazlığı yaranır? Ürəyin bir neçə funksiyası var. Ürək tək orqan olsa da yerinə yetirdiyi bir çox funksiyaları var. Bunlardan biri de nasos funksiyasıdır. Yəni, qanı, ürək yığılaraq qanı qovur və bütün orqanları qanla təmin edir. Və müxtəlif səbəblərdən bu funksiya zəiflədikdə artıq yəni ürək öz işini yerinə yetirə bilmir, lazım olduğu miqdarda qanı qova bilmir və digər orqanlarda qanla təmin edə bilmir. Niyə olur ki, ürək normal işlədiyi bir şəkildə, nədən gəlir ürək zəifləyir? İlk öncə də onu qeyd edim ki, bəzən pasiyentlər çox vaxt qeyd edirlər ki, hə, ürəyim çox zəifdir, ürəyimi zəif hiss edirəm, özümü zəif hiss edirəm, bu hələ ürək zəifliyi demək deyil, ürək çatışmazlığı çox ağır, ciddi bir xəstəlikdir. Yəni, inanın ki, bilsələr ki, necə bir xəstəlikdir, heç o sözü istifadə edib deməzlər ki, hər ürəyi yorğun olan, halsız olan, bəzən vitamin çatışmazlığı, bəli, bəzən ürəyim zəifdir, hansısa bir narahatçılıq hiss edəndə ürəyim zəifləyib deyən, ürək zəifliyim var deyəmək, yəni o çox ağır, ciddi bir xəstəlikdir, ürək çatışmazlığı. Yüksək təzyiqdən, hansı ki, ciddi almadığımız yüksək təzyiqdən, miokard infarktından, müxtəlif ritm pozunluqlarından, ürəyin tok sistemində olan müxtəlif blokadaların nəticəsində ürək çatışmazlığı yarana bilir. Yəni, ən çox ürək çatışmazlığının səbəbi miokard infarktı keçirilən insanlarda olur. Bu nədən yaranır? Yəni, ürək ekranda da görürük animasiyalarda, ürək tam formalaşmış əzələlərdən ibarət bir orqandır. Miokard infarktı keçirdikdə, yəni ürəyin hansısa bir damarı tutulduqda, ürəyi bəsləyən, qanla qidalandıran damarlar var ki, o damarlar tutulduqda ürəyin müəyyən bir hissəsinə qan gəlmir artıq və nekroza uğrayır. Yəni, ürəyin funksiyasında artıq həmin əzələ hissəsi iştirak etmir və ürəyin gücü get-gedə zəifləməyə başlayır. Yəni, əvvəlcə tam şəkildə fəaliyyət göstərirsə, indi bir hissəsi işləmir.
müalicə olunması, qarşısı alınması get-gedə digər hissələrdə də miokard infarktı baş verə bilir və ürəyin əzələsi fəaliyyətdən düşür və nəticədə ürək çatışmazlığı yaranır. Həmçinin müxtəlif ritm pozunluqlarıdır. Yəni ürək bir neçə hissədən ibarətdir. Ürəyin əzələsi var, qapaq aparatı var, damarları var, tok sistemi var. Yəni biz adətən xəstələrin də hər zaman müraciət edəndə verdiyi tək sual sanki düşünürük ki, ürəyin bir damar tutulması xəstəliyi, yəni miokard infarktı var. Bu belə deyil. Yəni ürəyin çox ağır digər xəstəlikləri də var. Ritm pozunluqları aritmiyalarda gətirib ürək çatışmazlığına çıxardır. Çünki normada ürək ritmik şəkildə yığılıb açılır. Və ritm pozulmuqlarında isə ürək düzgün yığılmır. Və qanı da düzgün qova bilmir, qanı düzgün pompalaya bilmir və nəticədə funksiyası yenidə zəifləyir, ürək çatışmazlığına gətirib çıxardır. Həmçinin ürəyin tok sistemində olan digər problemlər var ki, blokadalar dediyimiz, bəzən xəstələr çox məsum yanaşılır. Blokadaların müxtəlif növləri var. Blokada, yəni sinir impulsu, ürəyin tok sistemində problem yaranır və sinir impulsu bir nahiyədən digərinə doğru şəkildə ötürülmür. Və pasiyentlər bunu bir blokadan var, bir şey olmaz deyə düşünür. Blokadaların masum növləri var, ziyan eləməyən və çox təhlükəli növləri var və zamanla ürək çatışmazlığına gətirib çıxarda bilir. Bunlara xüsusi diqqət etmək lazımdır. Həmçinin ürəyin qapaq aparatı, qapaqlar düzgün bağlanmayanda, bu çox vaxt olur, uşaq vaxtı revmatik xəstəlik keçirilən insanlarda olur. Yəni, qapaqlar normada ürək 4 kameradan ibarətdir və qapaqlar qanın bir istiqamətdə hərəkətini təmin edir ki, bir kameradan digərinə doğru hərəkət etsin. Bu qapaqlar tam bağlanmadıqda isə qan doğru şəkildə getmir, istədiyi şəkildə belə deyək, xaçik geri hərəkət edə bilir və ürək yüklüyür. Bu da zamandan ürək artıq qan miqdarı gəldikdə ürək əzələsinin genişlənməsinə səbəb olur. Genişləndikcə də ürəyin funksiyası zəifləyir. Yəni, bu faktorların hər biri yüksək təzyiqdə eyni şəkildə ürəyə artıq yük verdiyi üçün zamanla ürək çatışmazlığına gətirib çıxardır. Yəni, miokard infarktı, yüksək təzyiq, aritmiyalar, blokadalar, qapaq xəstəlikləri zamanla gətirib ürək çatışmazlığına çıxardır. Ürək çatışmazlığı dediyimiz kimi ürəyin gücünün azalmasıdır, artıq yığılma qabiliyyətinin, yəni ürək əzələsinin fəaliyyətinin zəifləməsidir. Haradan bilirik, necə olur, necə, hansı əlamətlərlə özünə bir üzə verir? Təng nəfəslik, tez yorulma, bu əlamətlərlə özünü göstərir, ürək döymənin çox olması, sinə nahiyyəsində ağrılar, xüsusən ayaqlarda şişkinlik olması. Əgər birdən-birə ayaqlarda şişkinlik yaranıbsa, mütləq şəkildə bunu ilk ağla gələn ürək olmalıdır. Təbii ki, ayaqlarda şişkinliyin bir çox səbəbləri ola bilir. Biz bu haqda daha öncə verilişimizdə danışmışıq. Amma əsas faktorlardan ilkin olanı ürək ağla gəlməlidir. Ayaqlarda şişkinlik olduqda, həmçinin daha öncə, xüsusən hərəkət vaxtı, daha öncə getdiyiniz məsafəni indi gedərkən təngi nəfəslik yaranırsa, deyək ki, daha öncə 3 mərtəbəni daha yüksək, daha rahat qalxa bilirdisə, müəyyən məsafəni daha rahat gedə bilirdisə, hal-hazırda həmin məsafəni qət etdikdə təngi nəfəslik yaranırsa, xüsusi diqqətli olmaq lazımdır. Ürək çatışmazlığının artıq ağır mərhələlərində uzanan zamanda təngi nəfəslik olur. Xüsusən düz uzananda, alçaq yastıqda uzandıqda belə deyim, təngi nəfəsliyi artır. Nisbətən yarım oturaq vəziyyətdə oturduqda, hündür yastıqda uzandıqda təngi nəfəslik daha nisbətən azalır. Bu əlamətlər ürək xəstəliyinin ciddi əlamətləridir. Çox təəssüf ki, bəzən pasientlər illərlə bu şikayətlərlə yaşayır və təsadüfi müayinə nəticəsində aşkarladıqda, bu ürəyə bağlıymış, heç ağlımıza gəlməzdi deyirlər. Və ürək çatışmazlığının bir əlaməti də bəzən olur ki, quru keçməyən öskürəklər olur. Bunlar da xəstələr bronxit deyərək müxtəlif dərmanlar qəbul edirlər, müxtəlif həkimlərə müraciət edirlər və yəni düzgün diaqnoz qoyulmadıqca bu şikayətlər keçmir. Doktor, bir izləyicimiz bizə yazmışdı ki, anamda mədə şikayəti var idi, mədə sağırırdı. İllərlə mədəsinə müalicə oldu, amma bir gün infarktdan onu itirdi. İnfarkt olandan sonra bilmişik ki, problem mədəsində deyilmiş, ürəyindədir. Yəni ona görə də hər hansı bir şikayət hiss etdiyimiz zaman özümüz diaqnoz qoymamalıyıq. Bəli. Bir həkimə müraciət etməliyik ki, səbəbi nədir, bir müayinə olunsun, diaqnoz qoyulsun. Hansı hallarda bu mədə ağrısından qarışdırıla bilər, doktor? Yəni, özünüz də belə hallarla qarşılaşırsınız mı? Biz belə hallarla çox qarşılaşmışıq və biz də, belə deyim də, endoskopik müayinəyə müraciət etdikdə xəstələr, adətən həkimlər ilk olaraq kardioqramaya göndərir. Çünki eyni şəkildə epiqastral nahiyyədə, yəni 400 mindən aşağıda mədə nahiyyəsində ağrılar olur. Ürək ağrıları da həmin nahiyyəyə yayılır. Ürək ağrıları, yəni miokard infarktında olan tipik ağrılar əksər hallarda sinənin orta hissəsində, döş sümüyün üzərində olur. Amma hər zaman bu şəkildə özünü bir üzə vermir. Mədə nahiyyəsində də ola bilir, bəzən sadəcə hər iki qolda ağrının olması şəklində ola bilir. Bəzən bir neçə dəqiqəlik ağrılar olur. Biz adətən deyirik ki, 10-15 dəqiqə çəkir, ürək ağrıları daha çox çəkirsə miokard infarktına keçir və bəzən bir neçə dəqiqəlik də ağrılar ola bilir.
Mədədə xüsusən bu epiqastral nahiyədə, yəni döşümün altı nahiyəsində ağrı var, göynəmə varsa və bu ağrı göynəmə qida ilə əlaqəli deyilsə, hər zaman pasientdən soruşuruq. Həmin nahiyədə ağrının qida ilə əlaqəsi varmı? Yəni mədə xəstəliklərində onun qida ilə əlaqəsi olur acqalanda və yaxud yeməkdən sonra yaranır. Ürək xəstəliklərində bununla əlaqəsi yoxdur. Yeməkdən asılı olmayaraq ağrı olur, göynəmə şəklində olur, xüsusən hərəkət vaxtı artır. Yəni qarın nahiyəsində belə olsa, bu ağrılara diqqət etmək lazımdır və irsiyyətdə varsa, ürək xəstəliyi, yüksək təzyiq varsa, xüsusən şəkər xəstəliyi varsa, hər orqanizmdə olan, əldə olan, qolda olan, sinədə olan ağrılar xüsusi diqqətə alınmalıdır. Və yəni, bizim klinikada hər zaman kompleks şəkildə xəstəyə yanaşıldığı üçün pasient mədə bağırsaq üçün belə müraciət etsə, ilk, yəni bütün şikayətləri dinlənir Hı. və ehtiyac varsa kardioqrama çəkilir. Olub ki, klinikada fizioterapiya şöbəsinə müraciət edən pasient kürək ağrısı ilə gəlib və həkim mütləq şəkildə kardioqrama tələb edib və miokard infarktı çıxıb və həmin xəstəyə təcili müdaxilə olunub. O zaman doktor, illərlə mədəm ağrıyıb deyirsə bir adam, nə bilim, mədə üçün müxtəlif siroplar var, ad çəkmək istəmirəm, hamının tanıdığı siroplar var, gedib ondan alıb istifadə edirlər. Bir faydasını görmürlərsə mütləq ürək şikayəti də inkar olun, ürəklə bağlı mütləq problem şəkildə. İnkar olunmalıdır. Ondan sonra mədəsini müalicə etmək lazımdır, doktor. İlk öncə bəli. Yəni, təbii ki, hər zaman o mədə ağrısı, ürək ağrısı deyil. Bəzən Bəl. Düzgün müalicə olmadığı üçün də ağrılar keçmir, amma ürək şikayətləri ilk öncə inkar olunmalıdır. Düzgün şəkildə artıq bir kardioloq xəstəni dinləyəndə anlayır ki, bu şikayətlər ürəklə əlaqəlidirmi, hansı müayinələri əlavə eləməyə ehtiyac var. Bəzən pasient sadəcə bir kardioqrama müayinəsi çəkdirir və deyir ki, həkimin də müraciət edəndir, mən artıq yoxlamışam, ürəyimdə bir problem yoxdur, yəqin ki, mədəmlə bağlıdır. Amma hər zaman bir müayinə ilə diaqnoz qoymaq olmur. Mən bunu pasientlərə hər zaman qeyd edirəm ki, bəzən ağır bir xəstəliyin diaqnozunu sadəcə elektrokardioqrafik müayinə ilə, EKG ilə qoymaq mümkün olduğu halda bəzən bir çox əlavə müayinələrə ehtiyacımız olur. Angiografiyaya, ürək MRT-sinə və digər müayinələrə ehtiyac olur. Yəni pasientdən pasientə, xəstəlikdən xəstəliyə dəyişir düzgün diaqnoz qoymaq. Ona görə bəzən əlavə müayinələrə də ehtiyac olur. Mədə ağrılarında da həkim kardioloq düzgün dəyərləndirilməlidir. Ondan sonra ürəklə əlaqəli deyilsə, mədənin bağlı müalicə olunmalıdır. Bəni. Doktor, qeyd etdiniz ki, ürəyin bir sıra müayinələr var. Hansı müayinələr var, doktor? Ürək xəstəlikləri zamanı bizim ən olmazsa olmazımız ilk elektrokardioqrafik müayinədir. Son vaxtlar daha çox EXO müayinəsi populyar olduğu üçün bəzən pasientlər düşünür ki, elə tək EXO müayinəsi edim, kardioqramaya ehtiyac yoxdur, hər bir şeyi göstərir. Bu belə deyil. Zaten elə bir şey olsaydı, zamanla o müayinə sıradan çıxardı, gündəmdə olmazdı. Hər iki müayinə bizim üçün çox önəmlidir. Yəni ilkin mərhələdə bütün xəstələrin elektrokardioqrafik müayinəsini görməyimiz vacibdir. Çünki orada olan qan dövranı pozulmaları, ritm pozulmaları olur. Bəzən orada anadan gəlmə irsi dəyişiklər olur ki, müəyyən intervalların qısalıb uzalmasında bunu sadəcə biz elektrokardioqrafik müayinədə görürük. Bunu EXO göstərmir. Ona görə bu müayinə bizim üçün öz yerini hər zaman qoruyur, öz aktuallığını qoruyur. Yəni biri digərini əvəz etmir. Biri digərini əvəz etmir, bəli. Yəni hər birini görməyimiz vacibdir. Pasientdən pasientə dəyişir, amma kardioqramanı hər kəsdə görməyimiz vacibdir. İkinci bir müayinəmiz exokardioqrafik müayinədir. Kardiologiyadan olmazsa olmaz müayinələrindəndir ki, ürək çatışmazlığının diaqnozunun qoyulmasında da ən çox istifadə etdiyimiz müayinə üsulu EXO müayinəsidir. Bu müayinə vasitəsilə bu müayinə ürəyin ultrasəs müayinəsidir. Bu müayinə vasitəsilə ürəyin qapaq aparatını, ürəyin əzələsini, qan dövranının vəziyyətini öyrənmiş oluruq. Az öncə qeyd etdim ki, miokard infarktı keçirdikdə ürək əzələsində zədələnmə baş verir. Yəni EXO vasitəsilə ürək əzələsinin hansı hissəsinin nə qədər zədələndiyini, ürəyin gücünün nə qədər olduğunu bunları müəyyən etmiş oluruq. Həmçinin digər müayinələrimiz var ki, stres test dediyimiz müayinə qaçış cihazlarına bənzər bir cihazdır və bu cihaz üzərində ekranda da gördüyünüz kimi ekranda da görürük. Bəli, pasient 10-12 dəqiqə hərəkət eləyir. Və bunu nə zaman aparırıq? Bu müayinə. Bəli, nə üçün hərəkət edərək müayinə edirsiniz doktor? Bəzən pasientlər az öncə də qeyd etdim ki, ürək xəstəliklərinin əlamətləri çox vaxt hərəkət zamanı meydana çıxır. Yəni pasient yoxuş çıxarkən, pilləkən çıxarkən, sürətli hərəkət edərkən ağrı olur və qeyd edir ki, göynəməm oldu, ağrım, sinəmdə göynəmə ağrı oldu, dayanmağa məcbur oldum, amma sakitlik vaxtı müayinədə ortaya çıxmır. Çünki ürək xəstəliklərinin başlanğıc mərhələlərində fiziki yük zamanına rahatçılıq olur, hələ ki orqanizm özünü kompensasiya etdiyi üçün sakitlikdə o dəyişikliklər müşahidə olunmur. Ona görə fiziki yük verərək, necə ki, pasient hərəkət edərkən ağrıları olmuşdu yolda gedərkən, eyni vəziyyət yaradılır bu aparatla və müayinə aparılır. 10-12 dəqiqə ərzində həkim tərəfindən kontrol olunmaqla, təzyiqə, nəbzə və kardioqramiya nəzarət olunmaqla aparılır və
dəyişiklər varsa, orada aşkar olunmuş olur. Həm pasiyentin şikayətləri yaranır, həmin fiziki yük zamanı, həm də biz monitorda izləyirik. Doktor, qeyd etdiniz ki, bəzi hallarda tamam başqa müayinələrə də ehtiyac yaranır. Bu, hansı hallardadır? Xəstəliyin, başqa hansı müayinələr tələb olunur? Başqa müayinələrimizdə, onu da qeyd edim ki, Holter müayinəsi aparılır ki, Holterdə aritmiyaların diaqnozunu dəqiqləşdirməsi üçün istifadə olunur. Yəni, ritm pozunluqları zaman aparılır. Bəzən pasiyentlər qeyd edir ki, gecə yuxuda sürətli döyüntüm oldu, oyandım, bir neçə dəqiqə çəkdi, keçdi və yaxud təcili yardım çağırdım, amma təcili yardım gələndə artıq keçmişdi ürək döyüntüm və yaxud həmin anda kardioqrama çəkilmədi. Sakitlik vaxtı yenə də baxdığımızda hər hansı bir dəyişiklik aşkar etmirik. Bu zaman Holter müayinəsi kardioqramanın 24 saatlıq çəkilişidir və pasiyentin üzərində bir sutka qalır cihaz, pasiyent xəstəxana şəraitində qalmır, evdə qalır. Və 24 saat ərzində həmin cihaz ürəkdə olan dəyişikləri qeyd eləyir və 24 saatın tamamında biz onu çıxardıb kompüter vasitəsilə analiz eləyirik. Ritm pozunluqlarını, ürəkdə olan dəyişikləri, xüsusən hərəkət vaxtı necə olub, gecə yuxuda hansı dəyişikliklər olub. Bəzən olur ki, kardioqramada hər hansı bir ritm pozunluğu aşkar eləyirik və ona uyğun müalicə yazsaq əslində mənfi təsir göstərmiş ola bilərik. Gecə yuxusunda isə tam tərsini, deyək ki, gündüz vaxt ürək döyümə çox yüksəkdir, amma gecə yuxusunda isə tam tərsini aşağı düşür ürək döyündə. Onun üçün yəni, ritm pozunluqlarında Holter müayinəsini görməyimiz vacibdir. Bəzən ürək çatışmazlığında ürəyin əzələ canlılığını bilməyimiz üçün ürək MRT-sinə ehtiyac var. Yəni, bu digər müayinələrdə hər zaman yəni, ehtiyac olmur, amma bəzi hallarda, ciddi xəstəliklərdə, əməliyyat öncəsi vəziyyətlərdə ehtiyac olur. Bir də az öncə ürək çatışmazlığından danışanda onu deməyi unutdum ki, ürək çatışmazlığı bəzən anadan gəlmə qüsurlar nəticəsində də yarana bilir. Ona görə körpə uşaqlarda xüsusən diqqətli olmaq lazımdır. Çünki böyüyəndə yarana bilir, deyilmi doktor? Bəli, zaman yəni körpə vaxtda əlamət verməyə bilir. Onun üçün bəzən uşaqları pediatrlar xüsusən müayinəyə göndərdikdə, EXO müayinəsini məsləhət gördükdə valideynlər qeyd edir ki, mənim uşağımda göyərmə yoxdur, bir narahatçılıq yoxdur, ürək problemi ola bilməz. Bütün qüsurlar hər zaman göyərmə vermir. Bəzi dəliklər olur ki, onlar böyüdükcə zamanla və yaxud bəzən damarlarda darlıq olur ki, heç bir əlamət vermir və yaxud valideyn tərəfindən diqqət olunmur, uşaq da qaçır, yorulur, valideyn edir ki, uşaq da yorulub, heç bir şey olmaz. Yəni, bunlar zamanla meydana çıxır və bəzən olur ki, gecikmiş oluruq artıq. Deyək ki, bu qüsur, damarda darlıq, dəlik, vaxtında aşkar olunub, müdaxilə olunsa, cərrahi müdaxilə olunsa, heç bir iz qoymadan keçə bilər. Lakin gecikmiş vəziyyətdə, yəni ürək genişləndirdikdə, ürək çatışmazlığı yaratdıqda artıq müdaxilə belə olunsa, əməliyyat da olunsa, öz fəsadlarını qoymuş olur. Doktor, deyək ki, xəstəni müayinə etdiniz, aşkar olundu ki, onda ürək çatışmazlığı var. Müalicəsi nədən ibarətdir? Ürək çatışmazlığının müalicəsi ilk olaraq səbəbinə yönəlik aparılır. Hansı səbəbdən yaranır? Qeyd etdik ki, ürək çatışmazlığı bir çox səbəblərdən yarana bilir. Damar darlığına bağlıdır, ritm pozunluğuna bağlıdır. Yəni, yüksək təzyiqə bağlıdır, hansı səbəblərə bağlıdırsa, buna uyğun müalicə aparılır və həmçinin xəstənin vəziyyətini yaxşılaşdırmaq üçün müalicə aparılır. Çünki ürək çatışmazlığı olduqda xəstələr təngi nəfəs, çox çətinliklə nəfəs alır, bədəndə şişkinlik olur. Ona görə qan dövranı normaya salınır, səbəb olan faktorlar ortadan qaldırılır və ona uyğun müalicə aparılır. Və inteqrativ təbabətdə bildiyimiz kimi kompleks şəkildə orqanizmə yanaşılır. Yəni, hər hansı xüsusi bir orqan müalicə olunur, tam orqanizm müalicə olunur və ürək çatışmazlığı zamanı həmçinin yanaşı olaraq xəstədə mədə-bağırsaq problemləri yaranır, köp olur. Çünki bütün orqanların qan dövranının fəaliyyəti pozulmuş olur və qan yetərincə çatmadıqda orqan funksiyası pozulur və düzgün işləmir. Həmçinin köp, narahatçılıq da biraz da daha narahat eləyir pasiyenti. Deyək ki, zaten təngi nəfəsdir, köp artdıqca daha da təngi nəfəs olur, narahatçılıqlar yaranır. Yəni, kompleks şəkildə yanaşılaraq müalicələr tətbiq olunur. Üç mərhələli əslində müalicələr aparılır. Birinci, drenaj detoksikasiya aparılır. Yəni, orqanizm drenaj olaraq həm maye kənarlaşdırılır orqanizmdən, həm illərdir xroniki xəstəlikdən əziyyət çəkən insanda və müxtəlif kimyəvi dərmanlar da qəbul edibsə, toksinlər yaranır. O toksinlər orqanizmdən kənarlaşdırılır. Sonra isə immun hormonal sistem bərpa olunur və buna uyğun müalicələr təyin olunur. Bir şey qeyd etmək istəyirəm ki, son Avropa Kardioloji Cəmiyyətinin yayınlarında göstərilir ki, ürək xəstəliklərinin əslində səbəblərindən biri də diş xəstəlikləri ola bilir. Dişlə bağlı olabilir, doktor. Əslində, inteqrativ təbabətdə bunu hər zaman deyirdik ki,
Onun üçün onu vurğulamaq istəyirəm ki, kompleks şəkildə yanaşılmalıdır. Yəni, bəzən heç düşünmədiyimiz bir ürək xəstəliyi yaranıb, pasiyent israrla deyir ki, nə səbəbdən yaranıb, niyə olubdur? Yəni, sırf ürəyin özü ilə bağlı deyil, digər faktorların təsirindən də ola bilir. Yəni, ürək xəstəlikləri, xüsusən diş xəstəliklərinə bağlı ola bilir. Diş və diş əti xəstəliklərinə, karies, iltihabi xəstəliklərə, çünki orada da bakteriyalar olur və orqanizm immun cavab yaradır və mexanizm pozulmuş olur. Ona görə də diş xəstəliklərində xüsusən diqqətli olmaq lazımdır və dediyim kimi bir daha qeyd edirəm ki, inteqrativ təbabətdə bu illər ərzində göstərilir. Xüsusən sxemlərimiz var, hansı dişlər, hansı orqanlarla əlaqəlidir və artıq son yayınlarda da bunlar yayınlanır. Və xüsusən digər bir yayınlanan məqalələrdən də son zamanlar biri odur ki, yaş artdıqca bəzən heç çəkili olmayan belə insanlarda, arıq çəkili belə insanlarda xolesterin yüksəkliyi ola bilər. Yəni, xolesterin yüksəkliyi də bilirik ki, ürək xəstəliyinin risk faktorlarından biridir, yəni damar tutulmasının risk faktorlarından biridir. Bəzən pasiyent gedir ki, mən son zamanlar qidama diqqət eləyirəm, mən arıq çəkiliyəm, niyə məndə xolesterin yüksəkdir? O da müəyyən olunub ki, uşaq yaşlarından əgər xolesterin, çox xolesterinli qidalarla qidalanırıqsa, yəni düzgün qidalanmırıqsa, sonrasında pəhriz biləsək, bu artıq zamanla bizdə xolesterin yüksəkliyinə gətirib çıxardacaq. Yəni, mən yaşım artar, ürək xəstəliyim yaranar, sonra dieta eləyərəm, sağlamlığımı qoruyaram kimi bir düşüncə yanlışdır. Uşaqlıqdan diqqət eləməyimiz vacibdir, sağlam qidalanmağa, hərəkətə. Bunlar hər biri ürək xəstəliyinin qarşısını almaq üçün vacib faktorlardır. Doktor, toksinləri qeyd etdiniz. Bəli, elə insanlar var ki, bütün həyatı boyu dərman qəbul etməyə məcbur qalırlar. Məsəl üçün, şəkər xəstələridir, epilepsiya xəstələridir, başqa nevroloji xəstəliyi olanlardır. Elə infarktdan sonra xəstələrə müəyyən dərmanlar təyin olunur ki, bir ömür boyu qəbul etməlidirlər. Təbii ki, bu dərmanların bizə faydası var deyə təyin olunur, amma bir də yan təsirləri var. Mütləq bütün halda bu bir kimyəvi dərmandır. Bədənimiz nə qədər çox toksinlərlə zənginləşirsə, ürək fəaliyyətinə təsir göstərir, mütləq doktor bu. Təbii ki, mütləq şəkildə. Belə qeyd etdim ki, hər hansı bir pasiyentə bir dərman təyin olunur, bir dərmanı istifadə eləyir. İstər təzyiq dərmanı, istər başqa bir dərman, zamanla o dərman artıq təsir göstərmir. Və dərman dozasını artırmağa məcbur oluruq, bəzən dərmanı dəyişməyə məcbur oluruq. Bunlar niyə olur? Çünki orqanizm artıq toksinlərlə doyur və dərman təsir eləyə bilmir. Onun üçün orqanizm bəzən olur ki, heç dərmanı dəyişməyimizə ehtiyac olmur. Bədəni drenaj detoksikasiya etdikdə, toksinləri orqanizmdən kənarlaşdıqda, orqanizm özü regenerasiya qabiliyyətini bərpa etmiş olur və dərman daha yaxşı təsir göstərir. Təbii ki, elə vəziyyətlər var ki, ömür boyu pasiyent dərman qəbul etməlidir və dərmanları dayandırmağımız mümkün deyil, amma yanaşı olaraq orqanizmin fəaliyyətini yaxşılaşdırmalıyıq ki, dərman da öz işini görə bilsin, düzgün təsir eləsin. Çünki bəzən olur, dediyim kimi, uzun müddətli dərmanlar qəbul edir, amma faydası olmur. Bəli. Çünki orqanizm artıq doyub o dərmanlarla qəbul etmir. Doktor, deyək ki, o sadaladığınız istər drenaj detoksikasiya olsun, yaxud inteqrativ tipdəki digər müalicə usulları olsun, öz təcrübənizə görə olubdurmu, hələ heç müalicəyə başlamadan sadəcə bunları etmək pasientin vəziyyətini yaxşılaşdırsın? Olur, bəzən drenaj detoksikasiya ilə başlayırıq, xüsusən kürək ağrıları bədənində şişkinlik olan insanlarda və sonrasında artıq yaxşılaşdım, mən elə yaxşıymışam, başqa bir şeyə ehtiyacım yoxdur deyirlər, amma zahir edib başa salmağa çalışır ki, bu ilkin mərhələdir, bədən təmizlədiyimiz üçün belə olur və yəni orqanizm əslində bütün xəstəliklər zamanı özü-özünü müdafiə etməyə çalışır, özü-özünü qorumağa çalışır. Yəni damar tutulması belə, indi izah edəcəm ki, o səbəbdən yaranır. Orqanizm özünü qorumaq istədiyi üçün bu hallar yaranır. Ona görə də biz bədəni toksinlərdən təmizləyirik, orqanizmin özünün sərbəstlik veririk ki, belə deyim ki, özü-özünü yeniləsin, özü yarandan o kənar faktorları uzaqlaşdıra bilsin. Yəni, damar tutulması zamanı da damarın daxili qişası seliklik qişa kimi bir qatdır, çox zərif bir qatdır. Normada orqanizmdə nə qədər xolesterin, digər maddələr olsa da həmin hissəyə toplanmır. Ora bir zədələndikdə ora toplanmağa başlayır. Stresdən, düzgün olmayan qidalardan, siqaretdən, digər faktorların təsirindən damarın daxili qişası zədələnməyə başlayır. Və ora zədələndiyi üçün, normadan kənara çıxdığı üçün orqanizm orada bir proses getdiyini görür və iltihab hüceyrələri belə kobud şəkildə desə, zədələndiyi üçün gəlir. Problem yaranır, doktor. Selikli qişa zədələnir və orqanizm öz-özünü qorumağa çalışır. Həmin iltihab hüceyrələri başlayır həmin nahiyədə və səni sağaltmağa çalışır və iltihab hüceyrələri ora toplandıqca daha belə deyim ki, qabarıqlıq yaranır damar nahiyəsində. Damarın belə deyək də tamlığı pozulur belə ümumi şəkildə desək, təbii ki, daha kiçik səviyyələrdə başqa cür proseslər gedir damar daxilində, amma ümumilikdə desək bu şəkildə gedir ki, bir qabarıqlıq yaranmağa başlayır və qanın həmin hissədən keçən xolesterinlər, formal elementlər
ilişməyə bir yer tapır. Normalda düz şəkildə hərəkət edirdisə, həmin nahiyyə toplanmağa bir yer tapır və zamanla artıq orada bir şişkinlik, atrom plağı yaranmağa başlayır. Yəni, hər bir şey orqanizməsində öz-özünü müdafiə etmək istəyir, amma onun üçün şərait yaratmaq lazımdır. Çox maraqlıdır, doktor. Yəni, belə baxanda zəncirvari də əslində, yəni, orqanizmdə baş verən bir dəyişiklik ardınca digər dəyişikliklər səbəb olur. Doktor, deyək ki, bizdə tənginəfəslik yaranır və qeyd etdiyiniz kimi ürək yetərincə qidalana bilmir və s. Hər halda bu proses tək ürəyə təsir etmir, deyilmi? Bizim digər orqanlarımız da bundan zərər görür. Hansı orqanlarımıza təsir göstərir? Bütün orqanlarımıza təsir göstərir. Niyə? Çünki bütün orqanların işləmək üçün qana ehtiyacı var. Bəli. Qanı isə göndərən, qovan, pompalayan orqan ürəkdir. Və ürəyin fəaliyyəti zəiflədikdə demək ki, bütün orqanlara qan zəif gedəcək. Necə ki, özünə qan zəif gəlir, gücü zəifləyir, digər orqanlara da qan gedir, qan zəif gedir və bütün orqanların funksiyası zəifləmiş olur. Qaraciyərində, böyrəyində, eyni şəkildə mədə bağırsağında. Yəni, ona görə biz kompleks şəkildə yanaşırıq. Çünki və bunun qarşısı alınmazsa, bəzən olur, poliorqan çatışmazlığına gedir. Yəni, bütün orqanların funksiyası pozulmuş olur. Ürək çatışmazlığı ilə yanaşı, dəfələrlə xəstələrdə görürük, yanaşı böyrə çatışmazlığı olur, yanaşı qaraciyər çatışmazlığı olur. Yəni, bütün orqanlar orqanizmdə bir vəhdət şəklindədir, bir-biri ilə əlaqəlidir. Ona görə bir orqanı müalicə etməklə işimiz bitmir, kompleks orqanizm müalicə etməyimiz vacibdir. Doktor, hansı ürək çatışmazlığından əziyyət çəkən xəstələrdə daha yaxşı nəticə əldə edə bilirsiniz? Ürək çatışmazlığından əziyyət çəkən insanlar əgər vaxtında müraciət eləyibsə, bu bizim üçün çox önəmlidir. Çünki gecikmiş mərhələlərdə... Nə vaxt gəlməyi müalicədən və nəticəsinə təsir göstərir, deyilmi, doktor? Təbii ki, əgər ilk mərhələlərdə aşkar olunursa, müalicəli effekt ala bilirik. Əgər gecikmiş mərhələlərdirsə və burada bəzən cərrahi müdaxilələrə cihaz implantasiyasına ehtiyac ola bilir, yəni... Deyək ki, pasiyent ilk özündə nə vaxt təngi nəfəsli hiss elədirsə, bu təngi nəfəsliyin keçmədiyini görürsə, xüsusən hərəkət vaxtı, uzanan vaxtda, eyni zamanda ayaqlarında da biraz şişkinlik görürsə, yəni əvvəlkindən öz orqanizmdə fərqlilik hiss eləyirsə, mütləq şəkildə həkimə müraciət etməlidir və yaxud təzyiqi yüksəkdirsə, mütləq təzyiqinə ciddi nəzarət etməlidir. Yəni təzyiq, yüksək təzyiq hipertoniya xəstəliyi bizim həkimlərin ən yaralı yeridir, belə deyək ki, çünki pasiyentlər çox vaxtına ciddi yanaşmırlar və yüksək təzyiqdən çox ciddi ürək xəstəlikləri yaranır. Yəni, qeyd etdiyim kimi, damar tutulmasında əsas səbəblərindəndir, ritm pozunluqları, ağır səricə, aritmiya kimi xəstəliyə səbəb olur, ürək çatışmazlığına səbəb olur. Ona görə bu faktorlara diqqət etməyə vacibdir. Deyək ki, pasiyentin yanaşı olaraq, xüsusən şəkərli diabeti varsa daha diqqətli olmalıdır. Şəkərli diabetdən əziyyət çəkən insanlarda ürək xəstəlikləri əlamətsiz formalaşır. Və bir də ki, bronx problemləri olan insanlar bəzən buna diqqətsiz yanaşırlar. Çünki düşünürlər ki, elə mən həmişə belə idim, təngi nəfəs idim, çətin nəfəs alırdım, hər zaman belə idim. Amma əslində yanaşılaraq altda yatan ürək xəstəliyi də olur. Buna xüsusi diqqət etmək vacibdir. Doktor, ürək çatışmazlığı varsa tək müalicə yolu dərman müalicəsidirmi? Başlanğıcda əgər vaxtında aşkar olunubsa, orqanizmına reaksiya verirsə, ilk olaraq dərman müalicəsi aparılır və əgər ağırlaşmış hallardırsa, dərman müalicəsi effekt vermirsə, ürək artıq çox genişlənibsə, normadan çox böyüyübsə, genişlənibsə, bu zaman həyatı təhlükəli öldürücü aritmiyalar yaranmasın deyə cihaz implantasiyaları olunur və yaxud ürəyin gücünü artırmaq üçün müxtəlif cihazlar, yəni ürək daxili cihazlar qoyulur. Doktor, deyək ki, müalicə etdiniz və yaxşı nəticə aldınız, müəyyən müddət sonra şikayətlər yenə təkrarlana bilərmi? Əgər pasiyent dediklərimizə düzgün əməl etməzsə, dərmanlarına düzgün içməzsə, xüsusən qidasına fikir verilməzsə, çünki ürək çatışmazlığında ən böyük problemlərdən biri bədəndə orqanizmdə maye toplanır. Bunun da əsas səbəblərindən biri duz və suyun çox istifadə olunmasıdır. Yəni, biz hər zaman onu qeyd edirik ki, biz normadan çox miqdarda duz istifadə edirik. Pasiyentlər bunu qəbul etməsələr də bəzən deyirlər ki, yox, mən çox istifadə etmirəm, nəzarət edirəm. Ancaq statistika göstərir ki, deyək ki, biz 3-4 qram duz istifadə etməliyiksə, biz 18-20 qram duz istifadə edirik. Və bu, müəyyən olmuş statistikalardır. Bunu heç kim özündən qeyd etmir. Yəni, yetərincə çox miqdarda, həddindən çox miqdarda istifadə edirik. Çünki qəbul etdiyimiz suyun da tərkibində, çörəyin də, digər qidalarında, hər bir şeyin tərkibində duz var. Və ürək çatışmazlığı xəstələrində bu çox önəmlidir. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi kardioloq Aynur Əlizadə idi. Həkim hər həftənin 3-cü və 6-cı günləri Göyçay Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində xəstələri qəbul edir. Sizinlə sağollaşırıq. Sabah yenə eyni yerdə, eyni saatda sizin görüşünüzə gələcəyik. Sağ olun, sağlıqla qalın.